Salam, hər vaxtınız xeyir. Real TV izləyiciləri, Realdasınız. UEFA Avropa Çempionatının final mərhələsinin oyunlarına ev sahibliyi edəcək Bakının əsas nəqliyyat vasitələrindən biri də Bakı Metropoliteni olacaq və Metropoliten bu günlərdə gücləndirilmiş iş rejimində fəaliyyət göstərəcək. Qeyd edim ki, bu günlərdə operativ mərkəz yaradılacaq və operativ mərkəz baş qərargahdan idarə olunacaq. Onlar aidiyyəti dövlət strukturları, eyni zamanda təşkilat komitəsi ilə əlaqəli şəkildə fəaliyyət göstərəcəklər və oyunların keçiriləcəyi Bakı Olimpiya stadionunun yaxınlığında yerləşən Köroğlu metro stansiyasına giriş və çıxışın tənzimlənməsini həyata keçirəcəklər. Qeyd edim ki, əsas məlumat ondan ibarətdir ki, bu iyun ayı ərzində 6 və bazar günləri, şənbə və bazar günləri də metro işləyəcək və oyun günlərində metro gecə saat 2-yə qədər fəaliyyətdə olacaq. Bu və digər xəbərlər barədə daha ətraflı Bakı Metropolitinin Məmmədov bizə danışacaq. Hoş gördük. Yenilikləri qeyd etdik, daha təfərrüatları sizdən almaq istəyirəm. Salam, hər vaxtınız xeyir olsun. Əlbəttə ilk növbədə futbol sevərləri təbrik etməliyik. Azərbaycanın paytaxtı Bakı növbəti idman yarışını, ümumiyyətlə dünya idman yarışlarının ən mötəbərlərindən hesab olunan Avropa çempionatının final mərhələsində ev sahibliyi edəcək və iki qat xoş hadisədir ki, Türkiyə milli komandası bir millət, iki dövlətin komandası Bakıda oynayacaq və hər birimiz onlara dəstək olacaq. O cümlədən Bakı metropolitenində də onlara böyük dəstək nümayiş olunacaq. Əlbəttə, hər birimiz üçün bir də o fərəhləndiricidir ki, Bakı metropoliteni iyun ayı ərzində sərnişinlərinə xidmət göstərəcək. Futbol oyunları günlərində sərnişinlərimiz fan zonalarda, arenalarda, müxtəlif mərkəzlərdə oyun keyfini rahatlıqla çıxara bilərlər. Çünki Bakı metropoliteni həmin gecə saat 2-yə qədər fəaliyyətini uzadacaq və onların mənzil başına çatdırılmasında xüsusi xidmət oynayacağına da əminəm. Ümumiyyətlə, sərnişinlərin rahat və təhlükəsiz metropolitindən istifadə etməsi vacibdir. Bunun üçün bütün tədbirlər görülüb. Qeyd etdiyiniz kimi, operativ qərargah yaradılıb, həmin qərargahın fəaliyyəti artıq tam təmizlənib və müvafiq tapşırıqlar da verilib. Bütün stansiyalarımızda operativ mərkəzlər fəaliyyət göstərəcək. Metropoliten yarışın tələblərinə uyğun olaraq bütün vəziyyəti öyrənərək ehtiyat qatarları xəttə çıxarılmasını da nəzərə alınıb. Ümumiyyətlə, arenaya gedən və xüsusən də arenadan futbol oyundan sonra çıxan azərkeşlərimiz əmin olsunlar ki, metropoliten hər an onları qarşılamağa hazır olacaq. Onu da xüsusi qeyd edim ki, Bakı metropolitenində könüllülər də fəaliyyət göstərəcək. Onlar sərnişinlərin yönləndirilməsi, istiqamətləndirilməsi, eyni zamanda şəhər mərkəzi yaxınlığında olan stansiyalarımızda və Koroğlu stansiyasında olmaq şərti ilə ətraf ərazidə olan sosial mədəni mərkəzlərimiz, Ausudə istirahət məkanlarımız barədə ətraflı məlumatları da təqdim edəcəklər. Onlara müxtəlif vəsaitləri təqdim edəcəklər və əminəm ki, belə bir şəraitdə Bakı metropoliteni sərnişinlərini məmnun qoyacaq. Amma bir məsələni də unutmayaq ki, bütün bunlar hamısı COVID-19 pandemiyasının davam etdiyi bir şəraitdədir və bu səbəbdən müvafiq metodiki göstərişin tələblərinə, xüsusən tibbi maskadan düzgün istifadə olunması qaydalarına riayət etməyə məcburidir. Ümumiyyətlə, şəhərimiz qonaqlı qaralı olacaq, turistlər də üst tutacaq. Ümumiyyətlə, sanitar gigiyenik qaydaların gözlənilməsi də məncə əsas şərtlərdən biri olacaq. Ümumiyyətlə, onlara, turistlərə, gələn turistlərə nə kimi xüsusi xidmətləriniz olacaq? Ümumiyyətlə, metropoliten, yəni turistlərin sayından asılı olmayaraq dezinfeksiya işlərini müntəzəm olaraq aparır. Əlbəttə, turistlərin gəlməsi ilə metropolitendə sərnişinlərin axın istiqamətində müəyyən dəyişikliklər ola bilər. Bütün bunlar hamısı metropoliten güclənilmiş iş rejimi şəraitində çalışdığında mütləq şəkildə nəzərə alınacaq və ən vacibi metropolitendə bir qayda olaraq sərnişinlərin yönləndirilməsi, gediş haqqının ödənilməsi vasitələrindən düzgün istifadə olunması və digər bu kimi köməkliklərin göstərilməsi olur. Həm bu, eyni zamanda Azərbaycanın tarixi, dövrümüzün reallıqları ilə bağlı hər hansısa bir suallar da olsa, onların cavablandırılması istiqamətində həm könüllülər, həm də metropoliten işçiləri müvafiq qaydada təlimatlandırılırlar. Çox sağ olun, təşəkkür edirik ətraflı məlumatınız üçün. Bəli, qeyd edim ki, Avro 2020 günlərində əsas diqqət etməyimiz olan vacib məlumatlardan, nüanslardan biri də odur ki, sanitar gigiyenik tələblərə mütləq riayət edək. Bizdən bu qədər. Sağ olun.